Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 21 iyul 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bazar günüdür, hər birinizə gözəl istirahət arzuluyuram. Bugün daha çox məkan dəyişikliyi üçün səmərəli vaxtdır. İndi söhbət tək səfərdən, qonaqlıqdan getmir. Həmişə ənənəvi olduğunuz məkanda bir kənarda olmaq, haransa seyr eləmək, indi Bakıda olanlar dəniz qırağına çıxa bilər, nə bilim, başqa rayonlarda olan fərqli bir yerə, yaxınlıqdaki çaya, gölə, nə bilim, belə bir məkanlara, meşə, dağ massivinə gedib istirahət edə bilərlər. Belə məqamlarda sevdiyiniz, həyatınızda müsbət rolu olan, iz qoyan yaxşı mənada adamlar yanınızda olsa daha yaxşı olar. Bax, bu günü çalışın belə keçirəsiniz, belə başa vura biləsiniz. Və bugün bazardır, bildiyiniz kimi hər bazar səhər saat 11-dən etibarən Cəbhə TV YouTube kanalında mənim həftəlik proqnozlarım da gedir. Maşallah, artıq görürəm, getdikcə çox baxılır. 10 minə qədər artıq baxış sayı artmaqdadır. İnsanlar artıq, belə deyim, o proqnozlara da etibar edirlər. Cəbhə TV bitişik yazırsınız. YouTube kanalında bazar günü 11-dən o tərəfə növbəti həftənin, yəni gələn həftənin ictimai, siyasi və astroloji proqnozları sizin ixtiyarınıza verilir, buyurub baxa bilərsiniz. Bir də məndən soruşurlar avqust ayının proqnozları, hələ bir iyulu başa vuraq sonra. Nəzərinizə çatdırım ki, hər növbəti ayın proqnozu əvvəlki ayın 24-ü və ya 25-i efirdə olur. Mən də çalışacağım 24-ü və ya 25-i. Yəni, proqnoz hazır qalır onu, belə deyim, sizə təqdim eləmək. 24-ü ya 25-i saat axşam 22:00-da canlı olaraq sizin diqqətinizə çatdıracam həmin proqnozları. Narahat olmayın. Əsas bu iyulu rahat yaşayaq. Hələ çox var, 10 gündən çox var. Siz də dinləyərsiniz, baxarsınız, ölçü götürərsiniz. Və ayrı-ayrı zodiak işarələrinin proqnozları da bu bazar günündə belədir. Qoç bürcü. Nə qədər çətin olsa da ixtiyarınızda olan bu təqvimdə hər bir sahədə bacardığınız qədər neytrallığınızı qorumağa çalışmalısınız. Əks təqdirdə mübahisələr qanqaraçılıq olar. Xüsusən də pul məsələlərində tələsməyin, gözləmə mövqeyi tutsanız daha yaxşı olar. Xüsusən də yatırım qoymaq, ciddi məbləğdə borç vermək qətiyyən olmaz, sonra demədi deməyin. Buğa bürcü. Kosmik fonun müsbət mənzərəsi uğurlu bir gün yaşayacağınıza stimul verəcək. İstər şəxsi büdcənizi artırmaqda, istərsə də qarşılıqlı münasibətlərdə vəziyyət xeyriniz olacaq. Necə deyərlər, təki diri baş olasınız ki, belə deyim, günün nəbzini tuta biləsiniz ki, mənfəətli çıxasınız. Əkizlər bürcü. Nahara qədər ovqatınızda baş qaldıran xoşa gəlməzliklər, təxminən ikinin yarısına qədər xoşa gəlməzliklər qarşıya qoyduğunuz məqsədlərə yetişməyə mani ola bilər. Ona görə də ikinin yarısına qədər riskli işlərdən yayının, diqqətli olun, xüsusən də davranışlar sistemində. Sonrakı müddətdə isə dəstək alacağınız və hadisələrin ürəyinizə olacağı gözlənilir. Xərçəng bürcü. Səhhətinizlə bağlı diqqətli olun. Yersiz sıxıntılar heç də xilas yolu deyil. Yəni, mənzərəni bilməm necə ifadə edirəm. Siz içəridə olmayan bir şeydən artıq tərəddüdlər, narahatçılıqlar yaratmışsınız. İçiniz doludur o giley güzarla, ümitsizliklə, bəlkə də şübhələrlə. Bax, bunu kənar amilləri özünüz yaradırsınız. Bu necə olacaq, mən necə eləyəcəm? O artıq hadisələrin üstünə gedib, onu həll eləməyə əvəzində böyüdüb, uzaqlaşdırırsınız özünüzdən. Bax, təxminən belə bir mənzərə də ona görə deyirəm. İndi səhhət deməmək də olar. Amma hər halda o ovqata təsir eləyən, sizə sıxıntı verən bir haldasınız. Ona görə də hər şeyi kənara atın, sakit düşünün, bazar gününün o günəşin enerjili bir ovqatını almağa çalışın. Ailə sevgi münasibətlərini tənzimləyin. Ümumiyyətlə, bugün barışdırıcılıq missiyasını yerinə yetirsəz, daha çox gündən razı qalarsınız. Və maddi problemlərinizin tezliklə üzümüzə gələn həftə həll olunacağına da inana bilərsiniz. Həftəlik proqnozlarda bazar günü Cəbhə TV YouTube kanalında paylaşılır. Girişdə dedim. Oradan da baxıb bu həftə nələr olacağını göz önünə gətirə bilərsiniz.
şir bürcü. Öz gününüz olsa da bazar günü bir qədər gərginlik var. Yəni çox şaxəli işləriniz səbəbindən o deyir 100 yerə bölünmüsünüz. Ona görə də bəzi məsələləri heç də tam icra edə bilmədiyinizə görə müəyyən içinizdə gərginlik var. Yəni tam başa çatdırmamaq gərginliyi. Ona görə də diqqətli olmağınıza ehtiyac var, möhkəm, belə deyim, səbirli olmağınıza ehtiyac var. Çünki əlimizi hara atırıq, heç də həmişə düzələn deyil. Bu dünyadır, cənnət deyil, istədiyimiz olsun. Bu amili, bu düşüncələri özünüzə təlqin eləsəz, mütləq xilas yolu tapacaqsınız. Əsəblərinizi sakit tutun, yenə deyirəm, özünüzə hesabat verin. Alınan işlərə şükür eləyin, şükranlığınızı azaltmayın və görəcəksiniz ki, o zaman gün sizin xeyrinizə cəryan eləyir. Özdə bazar günü şirbürçülülərin günüdür, bunu da unutmayın. Qız bürcü. Saat 13-15 aralığını nəzərə almasaq, yəni 1-dən 3-ə qədər olan dövrü nəzərə almasaq, bu bazar gününü kifayət qədər xoş ovqatla başa vura biləcəksiniz. Düz yolda olduğunuz üçün mövqeyinizdə bərk dayanın. Haqlılar həmişə gərək axıra qədər bərk dursunlar. Amma bu o demək deyil ki, həm də sərtlik göstərəsiniz. Sadəcə təmkinli haqlı durun. Tərəzi bürcü. Nəzərdə tutduğunuz planların ləng inkişafına görə usanmayın, bezməyin. Ən az ona görə ki, göy qübbəsi bugündən etibarən şəxsi işlərinizdə böyük dönüşə yiyələnəcəyinizi bəyan edir. Əqrəb bürcü. O qədər də aktiv gün deyil. Ətrafınızda olanlar əsəblərinizi tarıma çəkməyə çalışacaqlar. Əgər bu maniyələrdən qurtulmaq istəyirsinizsə, təmkin göstərin. Bir də unutmayın ki, o deyirlər, hissli başda ağlı olmur. Hər şeyi soyuqqanlılıqla, soyuq başla qərar verin, hava nə qədər isti olsa da. Oxatan bürcü. Maliyyə problemlərinin bolluğuna baxmayaraq, ulduzlar digər məsələlərdə yardımçınız olacaq. Günün ikinci yarısında isə sevindirici təsadüflərlə rastlaşmağa hazır olun. Sizə bir dənə də tövsiyəm ondan ibarətdir ki, mütləq istirahətə vaxt ayırın. 3 gündə olsa, əgər bu yay girəndən istirahət eləməmişsinizsə, mütləq bir istirahət edin. Çünki beyninizin çox yükləndiyi həm suallarla, həm işlə, həm digər məişət problemləri ilə dolu olduğu göstərir. Bunu unutmaq üçün mütləq heç olmasa, yenə deyirəm, azı 3 gün bir məkan dəyişdirib, sakit bir guşə tapın özünüzə, yoxsa çətin olar, əsəbləriniz çətinlik çəkər. Çıxın, telefonu lap söndürün, ailəlisinizsə ailə ilə çıxın, təksinizsə yenə tək bir lazımdır. Ürəyinizə yaxın insanlarla bir araya gəlməyiniz sizi xeyli o güncəlliyər, telefonu söndürüb yandırdığımız kimi, o artıq yüklərin hamısı əriyib gedər. Oğlaq bürcü. Hansısa xoşa gəlməzliyi gözləməyə dəyməz. Əksinə, bu proqnozu dinləyən kimi aktivliyinizi artırmalısınız. Niyə? Çünki bugün yeni bir mərhələnin başlanğıcına start veriləcək. Bazar günü olsa da, bax, belə bir nəsə ola bilər, təklif gələ, gələn həftədən ona başlayasınız, yaxud da ayın sonlarından, amma hər halda nəsə bir yenilik var. Və bugün, konkret bugündə saat 15-18 arası, yəni 3-6 arası sürprizlərlə rastlaşma ehtimalınız çox böyükdür. Ümumiyyətlə, bugün risk etməyə dəyər. Su tökən bürcü. Adi bir tarix yaşamalı olacaqsınız. Hansısa müvəffəqiyyət və ya uğursuzluq gözlənilməyin əsl bazar günü, belə deyək. Ona görə bütün enerjinizi istirahətə yönəlsəniz yaxşı olar. Bugün hətta təklif gəlsə də başqa vaxta saxlayın. Sabaha birisi günə, gələn həftəyə saxlayın. Balıqlar bürcü. Mistikaya qətiyyən varmayın. Xurafada uymaqdansa müqəddəs ziyarətgahlara baş çəkin. Hər hansı çılğınlıq, risk və ya lazımsız adamların işinə müdaxilələr qətiyyən məsləhət deyil. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.